Əziz dostlar, hər vaxtınız xeyirli olsun. Hal-hazırda Razin quruğunun yanındayım. Gördüyünüz kimi quruğun qarşı hissəsində daxili qoşunların əsgərləri və Daxili İşlər Nazirinin polis əməkdaşları var. Hal-hazırda orada vətəndaşların deməli keçidləri yoxlanılır. Maşınlar saxlanılır, bir-bir qeydiyyatlar yoxlanılır. Hal-hazırda gedirik ora çəkiliklər. Oradakı məlumatlar daha da ətraflı şəkildə sizə çatdıracaq. Getdik. Yoxlanalım. Samet. Biz üstüne maşını yoksa özü çekmiş burada. Maşını da geçip yakın maşını hiç olur. Falan dediğim maşallah. Trotka yaradım ya. Bunlar yok, bunlar yok.